Əziz izləyicilər, bu günkü dərsimiz ədəbiyyatdan olacaqdır. 5-ci sinif ədəbiyyatdan Alim və Quldur mətnini oxuyacağıq. Bu gündən etibarən onun nəzərinizə çatdırım ki, ədəbiyyat dərslərinə start veririk. Sürətli təkrar gedəcək. Başlayaq. Alim və Quldur. Çox-çox illər bundan qabaq bir alim vardı. Onu öz ölkəsində də, qonşu məmləkətlərdə də hamı yaxşı tanıyırdı. O dağların altından lağım atdırıb yulduz ətdirir, ulduzlara baxmaqla ilin necə keçəcəyini söyləyirdi. Yanına dərlə gələn dərmansız qaytmırdı. Ona alim aləmdir deyirdilər. Bir gün alim özünə bab olan elmi adamlarından bir neçəsini götürüb səhralara yollandı. Dedi ki, cəmaət sudan çox çorluq çəkir. Gərək səhraları da gülüstana çevirək. Dəvə çarvanı qumlu çöllərdə bir gün bir gecə yol getdi. Qudeyanda qulaq tutulan səhrada səhər tezdən bir səfərin yanında dayandılar alim dedi buralarda su olmalıdır ulduzlar bu yerin nişan verir qan tərinin içində olan yoldaşları bir-birlərinin üzünə baxıb çiyinlərini təkdilər biri dedi ey böyük alim yerin altında suyun olduğu məlumdur bir neçə arşın dərinliyə getməliyik ki suya çataq Alim uzaqlardakı başı qarlı dağları göstərdi. O dağların suyu bu səhranın altındadır. Yerın altı ilə çay axır. Çay gedib deryaya tökülür. Su burada çox üzdədir. 7 arşın qazsaq çay səhranın üstünə çıxar. Alim baxdı ki, yoldaşlarında o cəramət yoxdur ki, bu istidə səhranın 7 arşınlığına ensinlər. <coughs> Alim dedim: "Kaş sizin kimi alimlərin əvəzinə 500 qolu güclü cəvan gətirəydim." Söz aləmin ağzından çıxar-çıxmaz, bir də gördülər ki, başı qarlı dağlar tərəfdən bir dəstə atlı onlara tərəf çapır. Toz dumanə qarışıb. Atlılar onların yanına çatan kimi qırmanclarını oynatmağa, çəmäntlərini işə salmağa başladılar. Qorxudan alimlərin rəngi saralmışdı. Çapgöz quldurbaşı əmr elədi. Nəyiniz varsa hamısını verin bura. Alim gülümsədi. Kimsiniz, nəcisiniz? Quldurbaşı qəzəbləndi. Görmürsən kimi, qulduruq Alim üzünü dostlarına tutdu. Allah bizimçini yetirib. Mən 5-3 nəfər arzulayırdım. 7 icid birdən gəldi. Quldurlar da donub yerlərində qalmışdılar. Bu kişinin heç sücü də tərpənmirdi. Nə quldurdan qorxurdu, nə də talandan. Alim dəvələrin qarnının altındakı qıfıllı zəncirləri göstərdi. Ey quldurbaşı, bu qoflların açarları qabudakı, qabaqdakı dəvənin yücünün üstündədir. Açarı götürüb yükü yerə tökün. Hoşunuza gələni götürün. Quldurbaşı quldurlardan birinə əmr elədi ki, dəvənin belindən açarları düşürsün. Açarları götürüb dəvələrin yükünü açdılar. Əllərinin fərqli bir şey keçmədi. Yükün çoxu kitab-dəftər idi. Quldurbaşı özündən çıxdı. Qızıllar hardadır? Alim qalın bir kitaba açıb vərəqləməyə başladı. İndi qızılların da yerini deyərəm. Hamısı bu kitabda yazılıb. Alim gördü ki, quldurlardan birinin həlli çənəsində qalıb. O birinin rəngi getdikcə qaralır. Kitabı oxumağa başladı. Qumlu səhradan baxanda qarlı dağlar cünbatan tərəfdə görünür. Yayda günəş qürub edəndə şəfəqləri səhradakı təpənin üstünə düşür. Həmin təpənin 7 addımlığında yerə 7 daş basdırılıb. Daşların altında 7 küp qızıl var. Alim gəlib həmin yerdə dayandı. Bu daşları ancaq 7 igid çıxarda bilər. Gərək onların dişi başı ağrıyan olmaya. Alim dişinin ağrısından iki qat olan qulduru yüklərin yanına gətirdi. Əyri bir dəmir çıxarıb buldurun çənəsini araladı. Ağrıyan dişini dartıb quldurun ovcuna qoydu. Başının ağrısından rəngi kömürə dönən quldura bir cöp hər içirdi. Kitabı oxumaqda davam etdi. Üzündə köçətinin cırmaqları, cırmaq yerləri olan quldur başı ağsayırsa, gözləri çaşdırsa, qolunun biri əyridirsə ona alim dava dərman etməlidir. Quldurbaşı cınqırını çıxara bilmirdi. Alim quldurbaşının qarşısında dayandı. Sənin kəmkəsrini müalicə etmək çox vaxt aparacaq. Quldurbaşının qəzəbindən, vahiməli baxışlarından, ötkəm səsindən əsarəlamət qalmamışdı. Ey böyük alim, biz indidən indən belə quldur deyilik, quluq. Alimin qarşısında, elimin yolunda qul kimi işləməyə hazırıq. Onda küləkləri belləri götürün, alim dedi. Yeddi quldur qollarını sırmayıb alimin tapşırıqlarını, göstərişlərini yerinə yetirməyə başladı. Təpənin yanında dərin bir xəndək qazdılar. Üst üstə qalanmış 7 sal daşı çapıb çıxardılar. Birdən göz yaşı kimi su qaynamağa başladı. Dədeyim qızıl budur. Alim üzünü quldurlara tutdu. Quldurlar da alimlər də susdular. 7 yerdən qaynayan sərin suyun yanında süfrə açdılar. Həmmə aləmin elminə həsəd apardı, deyə güləyib içməyə başladılar. Quldurlar o gündən yol kəsməyi, çarvan soymağı qaraət etməyi tərcih etdilər. Ələmdar Quluzadə, müəllifi Ələmdar Quluzadədir. Mətndən sonra, yəni bu hekayədən sonra tapşırıqlar da var, amma tapşırıqları oxumamışdan öncə istəyirəm hekayə haqqında qısa bir məlumat verim. Hekayə yazılı ədəbiyyatın epik növünün janrıdır. Ərəb sözüdür, mənası bir əhfalatı danışmaq, söyləmək deməkdir. Epik növün həcm itibarı ilə kiçik, amma geniş yayılmış bir janrıdır hekayə. Bu janrda müəllif bir və ya bir neçə sürətlə bağlı olan konkret bir əhvalatı yığcam şəkildə təsvir edir. Bir və ya bir neçə sürətlə bağlı əhvalatı. Cəlil Məmmədquluzadənin Poçt qutusu, Əbdürəhim Meyhəqqverdiyevin Mirzə Səfər, Abdullah Şahidin Məktub yetişmədi əsərləri hekayə janrının hekayə janrının ən gözəl nümunələrindəndir. Hekayələr həm nəsrlə, həm də nazm formasında olur. Nəzrlə olan hekayəyə mənsur hekayə də deyirlər. Nəzmlə olanan mənzum hekayə deyirlər. Mənzum hekayə deməli nəzmlə yazılır, yığcam süjetə malik olan hekayədir. Nəzrlə yazılmış hekayə, yəni mənsur hekayə ilə müqayisədə mənzum hekayənin tarixi daha qədimdir. İlk nümunələrinə Nizami Gəncəvinin Sirlər Xəzinəsi poemasında rast gəlirik mənzum hekayənin ilk nümunələrinə. Nizami Gəncəvinin Sirlər Xəzinəsi poemasında rast gəlirik. Daha sonra Abbasqulu Ağabakıxanov, Qasımbəy Zakir, Səidəzim Şirvani, Məhəmməd Əmani kimi sənətçilər bu janrın gözəl nümunələrini yaratmışlar. Novella novella italyan sözüdür. Məhcayanın bir növüdür novella. Lüğəvi mənası yeni xəbər deməkdir. Hadisələri sürətlə inkişaf edən və gözlənilməz sonluqla bitən hekayəyə novella deyirlər. Sürətlə inkişaf eləyir və gözlənilməz sonluqla bitir. Novellanın özünə məxsus cəhəti ondakı məzəlliliyi və hadisələrin qeyri-adi sonluqla bitməsidir. Cəlil Məmmədqulzadənin Qurban Əlibəy, Əbdürəhim bəy Haqverdiyevin Bomba Mircəlalın Badamın ləzzəti hikayələri novella nümunəsidir. İndi isə tapşırıqlara nəzər yetirək. Tapşırıqlardan birində oxudan sonra deyilən bir hissə var, hekayədən sonra. Şagirdlərdən başa düşdüklərinizi dərinləşdirmək üçün mətndən nəzər salın. Mətna nəzər salarsaq, görəcəyik ki, mətn başlayandan sona qədər müəyyən hissələrdə şagirdlərə suallar yönləndirilib. Alim və quldur adına görə hekayənin adı Alim və quldurdur. Bu cür başlıq verilən mətində sual verir ki, sizə nədən bəs oluna bilər bu oxudan əvvəl ə, olan bir prosesə aiddir. Uşaqların düşünməsinə yönələn bir tapşırıqdır. Alim və quldur. Uşaqlar düşünüb, şagirdlər düşünüb cavab verməlidilər ki, burada alimdən quldur varsa, quldurluq edən, uğurluq edən bir insanlardan bəhs olunacaq əlbəttə ki. Alim yoldaşlarına niyə bu sözü dedi? Bunu veriblər. Caş e, deməli alim baxdı ki, yoldaşlarında o qədər o kəramət yoxdur ki, bu istidə səhranın 7 arşınlığına ensinlər. Və o da dedi ki, caş sizin kimi alimlərin əvəzinə 5-3 qolu güclü cəvan gətirəydim. Yəni e, deməli səhranın 7 arşınlığına enmək üçün qolu güclü insan lazımdı alimə. E, yoldaşlarında isə o güc yox idi deyə alim bu sözü demişdi. Növbəti sual. Ə, deməli, alim gördü ki, quldurlardan birinin əli çənəsində qalıb. O birinin rəngi getdikcə qaralır, kitabı oxumağa başladı. Ə, və ə, daha dəqiqsə ondan qabaq alim qal, deməli, qızıllar hardadır deyə soruşanda quldurbaşı alim qalın bir kitab açıp vərəqlədi və indi qızılların yerini deyərəm dedi. O bu kitabda yazılıb söylədi. Ə, və əm alim ə, gördü ki quldurların birinin əli çənəsində qalib o birinin rəngi getdikcə qaralır kitabı oxumağa başladı Və dedi oxuyanda dedi ki, qumlu səhradan baxanda qarlı dağlar günbatan tərəfdə görünür. Yayda günəş günəş qürub edəndə şəfəqləri səhradakı təpənin üstünə düşür. Həmin təpənin 7 addımlığında yerə 7 daş basdırılıb. Daşların altında 7 küp qızıl var. E, soruşur ki, siz alim nəyə görə belə dedi? Çünki alim belə deməsəydi quldurlara lazım olan qızıl idi və onlar ancaq qızıl əm, xətrinə, qızılın ə, yəni onlara qızıl lazım idi deyə alimə kömək edə bilərdilər. Yoxsa alim desəydi ki, "Orda su var, mənə kömək edin." Təbii ki, quldurlar alimə kömək etməyəcəydilər. Və yaxşı mənada hiyləyə əl attı alim. Əslində suyu da dəyərlik hesab eləyər. Su həyatdır da, düzdürmü? Və qızıldan da qiymətli sayılır əslində alim əm belə böyük yalan da danışmamışdı. Sadəcə quldurların nəzərdə tutduğu qızıldan deyildi bu qızıl. Həyat mənbəyi olan su idi. Alimin nəzərdə tutduğu, amma burada biz deyəcəyik ki, alim bunu etməkdə məqsədi oydu ki, quldurlar onu dinləsin, onun sözünə əməl etsinlər. Belə Sonra quldurbaşının yumşalmasının səbəbi nə oldu? Quldurbaşı gördü ki, alim, ə, yəni onun ə, xəstə ə, digər quldurları, xəstə olan digər quldurları onun Ə, dəstəsində olan digər quldurları müalicə etdi, birinin dişin, birinin başı mali edədi və alimin də ə, artıq quldurbaşının da ona inamı artdı ki, onun da ə, hər halda canı ağrıyırdı da ə, və ə, alim ona da kömək edə bilərdi. Ona görə də quldurbaşı yumşalmışdı və dedi ki, biz indən belə quldur deyilik, qulu alimin qarşısında elmin yolunda. Çünki elm ağlın çırağıdır. Sonuncu sual buydu və bundan sonra tapşırıq var ki, şagirdlərə yazdıcı bu əsərdə oxuducuna nə demək istəmişdir. Burada biz şagirdlərə atalar sözlərindən misallar çəkə bilərik. Deyə bilərik ki, elimsiz adam qanatsız quş kimidir və yaxud da qüvvə hər şeyi, ağıl da qüvvəni sındırar. Bu atalar sözü mə hikayəmizə uyğundur. Qüvvə hər şeyi, ağıl da qüvvəni sındırar. Çünki quldurlar qüvvəli idi, amma alim də ağıllı idi. Bir də savatsız adam çor kimidir. Yəni ilm ağlın çırağıdır. Alim quldurlar belə ilmin qarşısında aciz qaldılar və ilmin köməyinin onlara belə faydası olduğunu gör görərək alimin qarşısında boyun əydilər. Yəni ona quldurbaşı tabe oldu dedi ki, biz sizin qarşınızda quluq. Belə, bu hekayə barədə bu qədər. Amma nəzərinizə çatdırıram ki, bundan sonrakı dərslərimiz daha çox xidmət edəcək miqəm müəllimlərin işə qəbulu hazırlığına. 5-ci sinifdən etibarən ədəbiyyat dərslərinin də izahına yer verəcəyəm kanalımda. Abunə olun və yenilikləri qaçırmayın. Sağ olun, gələn dərslərə qədər.